kara bağımda düşmeler oynadı araz boyu. Allah'ım sallallahu Ay vatan o kalbim kan Allah'ım şu şayanı siz bana gözleri doldu Gökdana bir şeysi Allah rahmet eylesin. Gel boyuna vurma ay vatan oldu şu şayanı siz duman aldı Kar bülbülü gözleri doldu Gökdana neşesi saçı yoldu ah, gel boyuna vurma ay vatan ol Gel boyuna vurma ay vatan ol Başımıza neler gelebilir Gel boyuna kurban ay vatan ol Gülçem sen gezum elden gelirdi Gel boyuna kurban ay vatan ol Gülçem sen gezum elden gelirdi Onlara yer verdiler akşam. Biz bugün onların hesabına buradayız. Bizim karşısında hoş geldiniz. Bölümüne göre bizim borcumuz burada iştirak etmeyi, bizim ülkemize düşen her şey sözü tapşırmayı işleyle böyle bağlı. Teşekkür ederim. Buna gelen şehit valideleri karşısında biz baş eğilir. Allah şehit validelerimize can sağlığı versin. Allah cem şehitlerimize versin. Burada milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət müəllimin adından burada iştirak edən bütün şəhid valideynləri qarşısında baş eğilir. Bizim burada rayonumuzdan kənarda da qonaqlarımız var. Onları da salamlayırıq cəmiyyətimiz adından. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah dövlətimizi və dövlətçiliyimizi qorusun, birliyimizi qorusun. Və bu günləri bir möhtəşəm gündür. Tünzala bacımızın övladı, yeganə oğul övladı Əliyev Turan Sulluzoğlu'nun 30 illik cənnətdə mövlud günüdür. Allah ruhunu şad eləsin. Və biz də bunu nəzərə alırıq. Milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan cəmiyyətin fəxri diplomunu təsis etmişik. Tünzələ anamıza bu gün onu təqdimat edəcəyik və bu diplom bütün şəhid analarına, atalarına layiqdir həqiqətən də. İnşallah biz harada çəkilişli olacaq, hissə çəkiliş elədiyimiz vaxtda o fəxri diplomları təqdimat edəcəyik. Allah bir daha cəmi şəhidlərimizi rəhmət eləsin. Ruhları şad olsun. Sərrədən məllimiz var.
məclisimizdə iştirak edir. Onlardan biri də Lalə xanımdır. Şəhid Xaqaninin anası Lalə xanım. Mən böyük məmnuniyyətlə qalım. Turan'ın devlet ekonomisi var. 30 yaşında Kaşkesin köye gelmesi, Tegan'ın dostu olarak Tegan'la bir yerde bir bilgilerdi. Sizin dostluğunuz çok Turan'ın rahmi, Tegan'ı biraz sonra Kaşlar, Serdar'larımızı birleştirdiler. Bizim evet birbirimize bacı, ana kardeş yönettiler. Bir cennette de Allah'ın bir yerlerine dostlukları devam ediyor. Allah'ın bütün kadar sosyal sağlarını uzun hayatta Turan'ı yaşattı. Biz o şehit Allah'ın Allah səhvini versin ki, şehit anası kimi ağır bir yük, məsuliyyətli bir yük koydular dağlarımız bizim çiğnimizə. O ağır, o yükü biz şərəfimizlə, zəyarətlə, canımız babasından çıxaracağım babalarımızın adını yaşadar, zəyarətlə, şərəflə yaşadar. Allah hər bir şəhid anasına, bütün şəhidlər mənim babamdır, mən Azərbaycanın bölgələri bölgülər. Hamı şəhidlər, bütün şəhidlərə mən qurban olsun, Tegan'ın anası qurban olsun bütün şəhidlərə. Biz seni unutmarız, her an kalbimizdəsən. Bizim şehit Turan'ımız, sen uca doydu qanı ilə, torpağı doyduran şəhid. Elə cavan şəhid oldun, ürəyi oyduran şəhid. Arzulara baxmadın sən, həyat yolu axmadın sən, bəyliyini tapmadın sən, bayrağı qaldıran şəhid. Gözü yaşla qaldı anam, bütün ömrü oldu talam, halını olmadı yanan, bağrını yandıran şəhid. Ruhu şad olsun, sən vətənin əbədi qururu, sönməyən nurusun. Əminin mövquduna gələn hər kəsi salamlayıram. Şəhid ataların və anaların əllərindən öpürəm. Turan əmi, mövqudun mübarək. Bütün şəhidlərlə fəxr edirəm atamla. Nə yaxşı ki, bu azadlığı bizə yaşadan bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bütün şəhidlərimiz bizim ən dəyərlərimizdir. Onları unutmarıq. Onlar bizim həmişə qəlbimizdə yaşadırıq. Şəhidlər ölməz, vətən bölünməz. Şəhid var Azərbaycan, vətən sağ ol deyən igid var Azərbaycan. Bu torpağa qan töküldü, sanmasınlar sən ölübsən. İgid var Azərbaycan, düşmən bizə oyun qurdu, viran etdi gözəl yurdumuzu. Unutmasınlar o bozqurdu, igid var Azərbaycan. Vətən ölməz, vətən bölünməz, bütün şəhidlərin qarşısında baş əyirəm. Başın ucu olsun. Arı bülbülü gözleri doldu, Tophana neşesi saçını yoldu. Gel boyuna ay vətən ol, Şuşa yayladı siz duman aldı. Arı bülbülü gözleri doldu, Tophana neşesi saçını